Avqustun 9-unda Səbail rayon icra hakimiyyəti mənəvi dəyərlərin təbliği fondu və Milli Düşüncə Milli Mənəvi Dəyərlərin Təbliği İctimai Birliyinin birgə təşkilatçılığı ilə Səbail rayon icra hakimiyyətində vətən anlayışı və milli mənəvi özünü dərk mövzusunda tədbir keçilib. Tədbiri giriş sözü açan Səbail rayon icra hakimiyyəti başçısı aparatının İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdür müavini dini qurumlarla işin təşkilatçısı İsrafil Kərimov bildirib ki, gənclərimizdə vətənə məhəbbət hissini aşılamaq, bu sahədə təbliğat işləri aparmaq üzərimizə düşən əsas vəzifələrdəndir. Vətəni sevmək, onu qorumaq üçün gənclərimiz milli mənəvi dəyərlər ruhunda tərbiyə olunmalıdırlar. Layihənin məqsədi barəsində iştirakçılara geniş məlumat verən Milli Düşüncə Milli Mənəvi Dəyərlərin Təbliği İctimai Birliyinin icraçı direktoru Rəşid Paşalı qeyd edib ki, insanın doğulub boyu başa çatdığı vətən onun kimliyinin ayrılmaz parçasıdır. Onu qorumaq milli mənəvi borcumuzdur və yaşadığımız vətən torpaqları qəhrəman əcdadlarımızın, vətən uğrunda şəhid olmuş igidlərimizin bizə əmanətidir. Daha sonra çıxış edən dini qurumlarla İş üzrə Dövlət Komitəsinin Bakı şəhəri üzrə şöbəsinin əməkdaşı Nur İmanov vətən sevgisinin imanın təzahürü olduğunu, eyni zamanda vətənpərvərlik və milli mənəvi özünü dərk anlayışlarının azərbaycançılıq ideologiyası ilə vəhdət təşkil etdiyini tədbir iştirakçılarının diqqətinə çatdırıb. Şəhər Həzrəti Məhəmməd Məscidinin din xadimi Sadiq Əskərov bildirib ki, doğulduğumuz və yaşadığımız vətəni qorumaq bir azərbaycanlı və bir müsəlman kimi hər birimizin müqəddəs borcudur. Şəhidlik ən yüksək zirvə və vətənpərvərlik hissinin təcəssümüdür. Tədbirin sonunda Səbail rayon icra hakimiyyəti başçı aparatının İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdür müavini din qurumlarla işin təşkilatçısı İsrafil Kərimov maarifləndirmə sahəsində həyata keçirilən belə silsilə tədbirlərin əhəmiyyətini vurğulayaraq məruzəçilərə tədbir iştirakçıları adından təşəkkür edib. Cəbir Məmmədov, Cəlal Əcəbli, Səs TV.